Tabut daşımaqdan çiynimiz yara, qəlbimiz qançırdı qəm daşımaqda. Bu necə peşədir, yorulduq Allah, həm əkib, həm biçib, həm daşımaqda. Şeir yazanın kim, yer qazanın kim, macal vermədi ki, Əzrail qoçaq. Bir yerə yığılsa bir dağ olardı, dostların qəbrinə tökdüyüm torpaq. Yerin altında da dörd divar, bitdi. Üç nöqtə kəfənə düşən tərimiz. Olumla ölümü qoşa həbs etdi, yer üstü, yer altı hörgülərimiz. Yüz tarla, yüz zavod çalışdıranın yeməyi, içməyi, giyəcəyi yox. Yer altında qurulan bu nə şəhərdir, bu üzə bir kəlmə deyəcəyi yox. İçmə axıtdım göz yaşlarımı, dənizdi qəzəbdən boğulub səsi. Çoxdan ölümü yaşadıb tanrım, kəfən bu dünyanın son hədiyyəsi. Haqqa varan vaxtım, danışan vaxtım, ölümdən çox əvvəl yaşlaşır dilim. Bir vaxt bağırmaqdan qabardı ancaq, İndi də susmaqdan daşlaşır dilim. Əlimiz talançı, evimiz talan, yalanlar üstünə gələn yağıdır. Ürəyin vursa da ölüsən bəzən, ölüm savaşlardan yorulmağındır.